Ramazan bayramı başladıqdan bir qədər sonra Məscid-i Aqsa'da başlanan qarşıdurmanın ardınca İzzəddin Əl-Qəssam briqadası İsrail ordusuna Şərqi Qüdsdəki Əl-Əqsa məscidi və Şeyx Cərrar məhəllələrindən geri çəkilmək üçün bir saat vaxt vermişdi. Əks halda bədəlini ağır ödəyəcəkləri ilə bağlı xəbərdarlıq etmişdi. Ardınca Qəzza zolağından İsrail hərbi bazalarına doğru raket atışları həyata keçirilməyə başlayıb. Üç başda olmaqla bir çox şəhərdə hava hücumuna görə həyəcan siqnalı verilib. Qeyd edək ki, İsrail bir həftə qabaq Qəzzadan bir raket belə atılsa, hərbi əməliyyatlara başlayacağını demişdi. Artıq İsrail qırıcıları Qəzzaya cavab zərbələri endirməkdədir. المقاومة تنتظم إلى أراضينا المحتلة وجر المتابعة.